Xalq artisti Emin Ağalarov martın 22-sində Krokus City Hall'da törədilmiş terror aktı zamanı həlak olanların xatirəsini yad edib. Sənətçi ticarət mərkəzinin qarşısında lentə alınan fotoları sosial şəbəkədə paylaşaraq bunları yazıb. Bugün hamımız həmrəyik. Dəhşətli faciədə həlak olan günahsız insanların xatirəsini yad etmək üçün Krokus City Hall'a gəldik. Bir daha qurbanların yaxınlarına dərin hüzünlə başsağlığı vermək istəyirəm. Bugün sizinlə birlikdə yas tuturuq. Yüzlərlə insan bu kabusun qurbanı oldu. Bəzi insanlar, o cümlədən şirkətimizin işçiləri, dünyalarını dəyişdi. Bu hamımız üçün əvəzedilməz itkidir. Son zamanlar minlərlə tamaşaçı və sənətçinin sevimli məkanı olan məkan dəhşətli terror aktı nəticəsində dağıdılıb. Həlak olanlara əbədi xatirə. Qeyd edək ki, terror aktı zamanı 144 nəfər həlak olub.